Öz qismətimdə səni görürdüm. Sənsiz denən necə yaşlanım? Kimisə sevməyini düşünə bilmirəm, toy xəbərimə necə qatlanım? Sevgi nədir? Niyə anlamırsan? Sevgi səni hər gün düşünməyimdir. Deyirəm getmə, dayanamaram, deyirsən elə şeyləri düşünməyindir. Tək mən idim üzülməyini istəməyən. Məndən başqa hər kəslə yola gedirsən. Səni hər görəndə cavab istəyəndə əşi qismətdir deyib yola verirsən. Deyirdin ölüm ayıracaq bizi. Sevgimizi hər kəsə göstərmişik. Nə oldu gülüm indiki vaxtda ayrı yığama heç birimiz ölməmişik. Gündə birin sevməklə olmur sevgi. Səni unutmağa ömür lazımdır. Nə vaxt nəfəsim tükənər unudaram, deyərəm bu son halım, bu son yazımdır. Gecələrim qarışıb gündüzümə. Əvvəlki məndən əsər də yoxdur. Tənha gəzirəm milyonlar içində. Halımı sormağa bir nəfər də yoxdur. Get. Get gedə bildiyin qədər uzağa. Məndən qaçmaq üçün görürəm can atırsan. Yolunu kəsməzdim ki daha mən sənin. Bilsəydim müd verib məni alladırsan. Ölüb sevgi. Ölüb sevgi torpağa tapşırın getsin. Sevgim üçün qəlbimdə məzar qazıram. Gündüzlər qəmli halda gəzirəm səni. Gecələr şeir yazmaqla başımı qatıram. Bəlkələr yıxdı mənim ürəyimi. Bu bəlkələr görən nə vaxt bitəcək? Bəlkə bu bəlkələr öz istəyini mən öləndə sona yetirəcək. Bütün dərdlərimi sənə danışdım. Səndən özcə ümid yerim yox idi. Nə olar bağışda, səhv anlamışdım. Sənin heç yanında yerim yox idi. Getdi mənim qatarım, bir də gəlməz. Başqa dünyada xoşbəxtlik tapar. Onsuz da sevdiyim kəs bir də gəlməz. Üzülən ümidlərimi ömürlü yapar. Ağlıma gəlməzdi ki, mənim bir vaxt. Onun üçün gözlərim uzun yol çəkə. Sevgi kitabını yazdığım o vaxt səbəbsiz kitaba əlim qol çəkə. Sevgi yolun getdim, məcbur dayandım. Mənim yarıda qalmış arzularım var. Hər gecə sənsiz axan gözyaşlarımın hər damlasında acı xəyallarım var. Düzdür, sənə yaraşmıram mən. Ürəyim varlıdır, özüm kasıbam. Təsadüfən həyatına girmişəm. Çıxmaq istəmirəm, amma məcburam. Bir eşq gətirin mənə, ağrısız, acısız. Bəlkə dərdə dərman taparam onda. Bəlkə gətirməyəsiz, qərarsızam mən. Qorxu var məndə, yenə ölərəm sonda. Sevirəm onu, amma gizli yaşadacam. Sevgimi aşkar etməyim düzgün olmadı. Hər gecə gözümdən yaş axıdacam. Onsuz xoşbəxt yatdığım bir gün olmadı. Həyatın qanunu bundan ibarət. Çox sevib dillərdə soraq olarsan. Nə vaxtsa qəlb evimin qapısındaysan. Evdə heç kim yoxdur, təkən qonaq olarsan. Evdə heç kim yoxdur, təkən qonaq olarsan.